Kahoot Kahoot programını Play Market veya App Store'dan telefona endirə bilərik ve telefonumuzda rahat bir şekilde sualları tertip edə bilərik. Deməli, bir saniye bu kabul edim gələn yoldaşları. Biz deməli, browserimizden Google veya Chrome'dan kahoot.com demek kahoot.it saytı da olur. kahoot.com'dan biz istifadə edəcəyik. Sonda kahoot.it'den necə istifadə edəcəyimizi söyləyəcəm. Bir saniye buradan çıxış verim. Com saytına daxil olarkən belə bir səhifə açılır. Burada yaşıl işarədən qeydiyyatdan keçəcək. Mən qeydiyyatdan keçmişəm məktəbin bizə verdiyi student.az saytı və onun şifrəsi ilə. Çünki unutmuram, onu çox yerdə istifadə edirəm. Artıq öncədən qeydiyyatdan keçmişəm deyənə daxil oluram. Səhifə açılır. Belə bir pəncərə açılır. Mən buradan bu hissədən sol Türk dilində deyil, kitabxana deyək. O hissəyə daxil oluruq. Və burada mənim öncədən hazırladığım kahotlar var. Neçə dəfə işlənilibdir. Bunları çox yeni hazırlamışam. Bir nümunəni göstərmək istəyirəm. Üzərinə toxunuram. Tək başına oyuna hissəsinə toxunuram. Sadəcə nümunəni göstərmək istəyirəm. Bu arxa fonu biz özümüz seçəcəyik. Şagird qismində sanki daxil olmuşam və oynamağa başlayıram. Oyun başlasın hissəyə klikləyirəm. Burada uşaqlardan çox xahiş edirəm ki, öz adınızı yazın, öz adlarınızdan yerlərinizi bileceksiniz. Telefonun dili Azərbaycan dilindədir. Deməli, başladı. Oksidləri tanıyırıq mı? Bugünlərim tərtib etdiyim hissədir. Sual öncə gəlir, biraz zaman ayarlayır. Biri oksid deyil, rəng olaraq seçirlər burada. Doğru bildiklərini işarələyirlər və ileri düyməsini sıxdıqda bal verir. Baxın, burada başqa-başqa adlardır. Amma uşaqlar özləri öz sinif yoldaşlarının adları yazılacaq. Öz sinif yoldaşlarından yarışacaqlar. Öz sinif yoldaşları ilə yarışacaqlar. Bir saniyə. Bir saniye daha veremedim. İkinci sualı göstəndə yenə əyləncəli bir formada açılır. Mən bunu biz necə yaradırıq? Onu deməli, bunu tədris eləyək. Gəlirəm buradan ana menü hissəsinə, ana hissəyə. Bu səhifədən yarat. Burada mavi rəngli yarat düyməsini sıxırıq. Bizə açılan pəncərələrə baxırıq. Kahoot quizlər, yəni test şəklində olan hissəyə toxunuruq. Açılır belə bir pəncərə. Bu pəncərədə plus işarəsi olan hissəyə biz toxunuruq. Digərləri bu ödənişli bir hissədir. Bu isə yapay zeka dəstəkli bir hissədir. Ondan istifadə etmirik. Biz özümüz öz dərsimizə uyğun hissə dərs hazırlamaq istəyirik. Baxın, bu arxa fon pəncərəni buradan istədiyimiz deməli fonu seçirik. Bu fonlar əyləncəli bir şəkildə dəyişir. Üzərində ulduz olanlara toxunmuruq. Onlar ödənişli hissələrdir. Yəni uşaqlarımız nəyə meyillidir? O formada biz düzənləyə bilərik. Belə. Bu hissədən kahut başlığı bu hissəyə daxil oluruq. Dərsimiz bugün oksidlərdirsə, mövzumuzun adını yazırıq oksidlər.
Şəkil də əlavə eləyə bilərik. Bu bitdi düyməsini sıxdıqda bizim adımız, mövzumuzun adı bu hissəyə əlavə olunur. Sual 1. Bu sual formatı burdandır. Biz növbəti sualı əlavə etsək, bu hissəyə toxunuruq. Bizə iki variantı verilir. Quiz forması bir də doğru və yanlış hissə verilir. Digərləri ödənişli variantları da. Quiz, yəni test şəklində, ABCD variantı şəklində test tərtib etməni seçirəm və doğru yanlışı da göstərərik. Baxın, burada ikinci sualı əlavə elədim. Birinci suala nida işarəsi qoydu ki, birinci sualı tərtib etməmsəm. Sual hissəyə, baxın, bir saniyə, bu hissəyə, soruna girməyə başla, yəni sualı bura tərtib etməyə başla. Bu hissəyə toxunub mən əlimlə də yaza bilərəm. Məsəl üçün deyək ki, litium 2O hansı oksidlərin hansı sinif nümayəndəsidir? Hansı sinif nümayəndəsidir? Sual işarəsi qoymadım. Bu cavab əlavə etmək hissələrinə toxunuruq. Bura yazıram əsası. İkinci hissəyə yazıram turşu. Üçüncü hissəyə yazıram amfoter. Dördüncü hissəyə yazıram qarışıq. Bunu yazdım, sualı tərtib etdiyimi düşünürəm. İkinci suala keçirəm. Baxın, görürsünüz nida işarəsi qoyulub. Orada nə isə əskik etmişəm. Geri dönüş edirəm. Etdiyim nədir? Bu sualın doğru cavabı hansıdırsa, müəllim olaraq tərtib edirəm. Əsas oksidlərə aiddir. Ona işarə qoyuram. Doğru bildiyim və buna diqqətli olmaq lazımdır. Ona işarəmi qoyuram. Artıq nida işarəsi getdi. Digər ikinci sualı tərtib etməyə keçirəm. Baxın, ola bilər elə bir sualdır ki, biz onu əlimizdən yazmaq vaxtımızı apara bilər. O zaman burada üstəgələ işarəsi var. Bura toxunuruq. Bu alt hissədən, yəni açılan pəncərə bizi narahat etməsin. Alt hissədə media əlavə etmək. Yəni bizim telefonumuzdadırsa qaleriyası açılır, kompüterimizdadırsa kompüterimizin qaleriya hissəsi açılır. Media əlavə etmək hissəsinə toxunuram. Öncədən PDF-lərdə olan sualları şəklini çəkərək qaleriyamıza yerləşdiririk. Yəni onu kəsirik kənarlarını, doğru bir şəkildə salırıq və əlavə edirik, sual yüklənir bura. Artıq mən bunu ABC variantı olaraq əlimlə işarələri yazmağa ehtiyacım qalmır. Bu hissəyə amma mütləq bir söz yazmasam sual aktivləşmir. Bura yazmalıyam ki, məsəl üçün, şəkildəki sualı cavablandır. Şəkildəki sualı cavablandır. Və yaxud da doğru variantı seç, yanlış olanı seç. Bura bir yönləndirici sual yazmalıyıq. Cavabları da burada 4 variant verir. Bizim sualımızda 5 variant var. Bizim doğru olan variantımızı əsas önəmli götürürük. 3 dənə yanlış olsa yetərli olar. Hansı maddənin adı düzgün deyil adlandırılıbdır? Bir də D variantı deyək. Kalsium peroksidi, oksid şəklində D variantımız yanlışdır. Mən bura D-ni bu hissəyə də yaza bilərəm. Uşaqların diqqətini yoxlamaq istəyirik. A-nı bu hissəyə yaza bilərəm. B-ni bu hissəyə yaza bilərəm. C hərfini yazaq bu hissəyə. Və doğru variantım hansı cavabdırsa ona işarəmi qoyuram. Bu şəkildə sual əlavə etmə hissəsinə keçirəm. Doğru və yanlış hissəni seçdim. Sual tərtib edirəm. Deyirəm ki, ferrum 2 O 3. Yazıram ki, əsas oksiddir. Əsası oksiddir. Amma bilirik ki, ferrum 2 O 3 amfoter oksiddir. Yəni mən burada yanlış bir fikir yazdım. Bu fikir yanlışdır.
Yanlış olduğuna göre ona işarə qoyuram. Uşaq da fikrin doğru yanlış olduğunu bilirsə onu işarəliyir. Bu qədər üç sual tərtib etdim. Davam etmək istəmirəm. Burada nəyi əlavə eləmək istəyirəmsə, bir sualın açılır, gözləmə vaxtı var burada. Əgər sual çox düşündürücü sualdır, hesaplama və yaxud da vaxt tələb edən sualdırsa, buna bir dəqiqə və yaxud da 45 saniyə, vaxtı biz burada 30 saniyə ayarlaya bilərik. Qayıdıram digər sualın üzərinə toxunuram. Onun vaxtını düzənləməmişəmsə, buradan vaxt əlavə edə bilərik. Birinci suala gəlirəm, baxıram 20 saniyə vaxt verib, yetərli de 20 saniyə suala baxıram ki, yetərlidir. Tək cavablıdır. Temalardan dəyişməyə yenidən baxa bilərəm və ən sonda burada qeyd et düyməsini sıxıram. Bitdi deyək. Kahoot'um hazırdır. Ön izləmə olaraq baxa bilərəm, paylaşa bilərəm. Paylaş hissəsinə toxunuram. Kopyalayıram və bunu istədiyim WhatsApp qruplarında və yaxud da digər qruplarda paylaşaraq istifadə edə bilər uşaqlar. Bura qədər hər kəsə aydın oldu mu? Digər hissələrini izah edim. Bura qədər müəllimlərə hər kəs aydın oldu mu? Baxın, yaratdığım, ən son yaratdığım oksidlər bu formatda gəldi, pəncərə olaraq düşdü. Kahutlar kitabxana siyahıma, digərləri buradadır. Məsələn, 10 sualdan ibarət metal və qeyri-metal tərtib etmişdim. İndi tərtib etdiyim bu şəkildə düzənləndi. Əgər əlavə etmək istəyirəmsə, ruçka işarəsinə, qələm işarəsinə toxunuram, suallarımın sayını artırıram, sırasını dəyişə bilərəm və yaxud da digər düzənləmələrimi apara bilərəm. Yenidən qeyd edə toxunuram, bitdi düyməsini sıxıram, bitir. Bu qələm işarəsinin yanında olan üç xəttə toxunuram və burada paylaş hissəsinə toxunaraq biz yenidən bu kahotu paylaşa bilərik. Və bir saniyə geri dönüş eləyim. Aha, kahotun üzərinə toxunduqda burada aşağıda tək başına oyna, ata və canlı sun hissəsi var. Bu ata yazılmış hissəsini toxunduqda buradan hansı düzənləmələri edə bilərəm? Səsim hər kəsə gəlirmi? Hər kəs eşidirmi? Bəli, eşidilir. İzləyə bilir hər kəs. Bəli. Burada mən test tərtib etmişəmsə, o testin hansı tarixdə başlayıb, hansı tarixdə biteceğini ayarlaya bilirəm. 26 burada bitmə vaxtını mən ayarlaya bilərəm. Tutaq ki, 4 gün vaxt qoymuşam, saatını da ayarlaya bilirəm. 1 saatlik də vaxt qoya bilərsiniz həmin gündə. Burada soru sayacı, yəni sualların arasında zamanlama açılması, bunu aktiv etməliyik. Cavab sırasını qarışdırmaq, bunu deaktiv deyək, aktiv qoymayaq, yəni bu şəkildə qalsın. Və uşaqlar takma ad oluştururlar, öz adlarını yazırlar, qəbul etmir. Ona görə də burada aktiv olaraq olmasın, yəni kapatılmış, yəni qara rəngdə görünsün. Sadəcə iç pəncərə bizə doğru yol göstərir. Elə bu şəkildə biz davam edirik. Oluştur hissəyə toxunuruq. Mən bir dənə bu pəncərəni götürmək istəyirəm buradan. Bayaq bunu yuxarı. Aha. Oluştur hissəyə toxunuram. Bu hissəni kopyalayıram, uşaqlarıma atıram. Hər kəs öz adını yazır və işləyir. Bunu mən kimə göndərim ki, bir açmağı bacaraq. Aha. Ekran Sonra kartını dayandırıp gruba gönderebilirsiniz. Yeniden bəli, paylaşın. qrupa bəli, dayandırıb göndərərəm. Bu hissəyə izah etmək istəyirəm ki, bax bura çox önəmli bir hissədir. Ən çox uşaqlara bu yoldan göndərirəm mən. O ata yazılmış hissəylə. Burada uşaqlar işlədikdən sonra, məsəl üçün mən qrupa ataram, müəllimlərin bir neçəsi öz adlarına daxil olub işləyərlər. Burada uşaqların hər birinin neçə doğru
sıralaması, yəni ilk ən çox bal yığanı ön hissədə olur. Doğru cavabları nə qədərdir, yanlışı nə qədərdir, cavablamadığı suallar nə qədərdir. Ümumi statistika çıxarır bizə, nə zaman bitdiyini göstərir. Bir dənə mən paylaşmanı dayandırım. Bu kopyaladığımı qrupa atım. Gənc Kimya Müəllimləri Birliyi qrupuna mı? Ctrl V etdim. Kopyalamışdım da. Çox 2-3 dəfə bastım, səbirsizəm. Bu Bakalım. hissenin bir izah istiyorlar bizden. Hansı hissəni? Gönderme hissesini zahmet olsa yeniden diğer siz ekranı paylaşın. Baş üstü. Ctrl V. Aha. Paylaşaq. Evet. Baxın. Ana menüyə gəlirəm. Ana menü, ana hissəyə. Yenə reklamları gəldi. Sil falan. Aha. Ana menü hissəyə gəldikdə tərtib etdiyim testlərin siyahısı açılır. Qəbul edək. Tərtib etdiyimiz testlərin siyahısı açılır. Bu testi uşaqlara göndərmək istəyirəm. Bu reklam getmədilər. Tez-tez kağıtda reklamlar gəlir ön hissəyə. Aha, bu tərtib etdiyim testin üzərinə toxunuram. Baxın, bu hissə canlı fərqli uşaqlara sunulur. Tək başına oynamaqda da təkcə özüm oynayabilirim öz tərtib etdiyimi. Bu ata ortada yazılan o hissəyə toxunuram. Burada belə bir səhifə açılacaqdır. Artıq mən bunu tərtib etdim, vaxtı ayarladım. Vaxtı düzənləmək olur. Bir saniyə. 3 gün sonra bitir. Düzənləmək olur. Vaxtı dəyişə də bilirəm. Qoyduğum vaxtı dəyişmək mümkündür. Bu hissədə açılan hissə üçüncünü oyun kod şəklində də kopyalaya bilərəm. Oyun pini şəklində kopyalaya bilərəm, amma URL şəklində kopyalayıb WhatsApp qrupuna yapışdırıram kopyaladığımı. Artıq şagird daxil olduqda öz adını yazır və suallar açılır, bir-bir işliyi işlənilir və bu oyuncu deyək, yəni uşaqların iştirakçılardır. İştirak edən hər bir uşağın doğru cavabı, yanlış cavabı buradan görülür. Bir də başlayıram baştan. Deməyə artıq bir nəfər kahutu işlədi. Hə, bu düzənlə hissəsindədir. Düzənlə hissəsində kahutun özünü düzənləmək gəlir. Paylaş hissəsində bu paylaşım paylaş deyil. Ata etməliyəm. Bir saniyə. Dəyişdirə bilmədim. Bir dəfə gərək 3 gün vaxt bitdi. Kahoot bilgisini görüntüləyə bilirəm. Bitiş zamanını dəyişdir. Hə, burada iri rənglərlə yazıbdı görürəm. Bitiş zamanını dəyişdir. Bitmək zamanını uzada bilərəm. Deyək ki, 31-nə qədər uzatdım, qayd edirəm. Bitiş zamanını dəyişə bilərəm. Yəni toxunuram üzərinə. Burada və yaxud da indi bitirmək istəyirsinizsə, hər bütün uşaqlar işləyib qutarıb vaxtını dayandıra bilərsiniz. Qısalda bilərsiniz. Əgər ev tapşırığı kimi verirəmsə, 3 gün növbəti dərsə qədər vaxt qoyuram. Dərsdə müzakirə edə bilirəm.
Bir günlük vaxt qoya bilərsiniz, bir saatlik imtihan kimi vaxt qoya bilərsiniz. Bunu artıq sizə qalıb. Oyun iştirakçı, yəni sualı İlahə müəllimə işləyib 100% nəticə. Məsəl üçün, yanlışımız olsaydı burada biz birincidir, bir nəfərdir deyənə sıralaması birdədir. Hə, ola bilər hamısı digər uşaqda 100% nəticə versin. Sadəcə sualı tez cavablandırdığına görə ona yüksək bal verir. Sıralama az bir baldan fərqlənə bilər. O sıralamanın yeri dəyişə bilər. Burada biz bəzən məsəl üçün bizə statistika verir ki, bu sualı %90% uşaqlar yanlış cavablandırıb və yaxud da Microsoft Forms-dakı test tərtiblərinə bənzəyir. Yəni bizə statistika çıxardır ki, bu sualın üzərində bir də ciddi işləyin. Bu uşaqların 90%-i bunu yanlış cavablandırılıb. Belə. Suallar hissəsinə toxunuram. İlahə müəllimin işlədiyi suallardır. Sualların hamısına neçə faiz aldığı, doğru yanlış yazdığı buradan görünür. Aha. İlahə müəllimin yazdısın, ilahə sözünün üzərinə toxundum. Baxın, neçə saniyədə cavablandırdığı da görünür. Və hər saniyəyə görə balı fərqlidir. Varsa sualı olan, geç qatılan yoldaşlar varsa, yenidən izahat verə bilərəm. Kahoot bundan ibarət. Ən çox mən kompüterdə yox, telefonda hazırlayıram. PDF-ləri, sualları qaleriyama yığıram. Öncədən bilirəm ki, bu sualları seçirəm. Məsəl üçün, mən onu da sizin üçün göstərə bilərəm. Məsəl üçün, açıram kimya PDF-imi. Saniye, internet zayıf edilsin. PDF-im açılır. İstədiyim sualı daxil eləmək istəyirəm. Sualları uşaqların sinifin səviyyəsinə uyğun olaraq sualları seçirəm. Qeyd olunur qalereyaya. Duz əmələ gətirməyən oksid. Bugün nəm oksidlərin təsnifatını keçmişəm. Və uşaqlara 20 sualdan ibarət Kahoot işlətmişəm. Çox maraqlı qarşıladılar. Ən sonda da birinci yerə çıxan, ikinci, üçüncü yerə çıxanı göstərir və hamısı da əl çalırdılar. Birinci, ikinci, üçüncü yerə. Tənəffüsə çıxmadılar yəni uşaqlar. Ki, dərsi dərsdə öyrəndilər, tətbiq də elədilər. Bir növ bu tətbiq sayılır və maraqlı tətbiqdir. Qeyd elədim, gəlirəm Kahoot'a. Yeni bir test yaratmaq istəyirəm. Birinci açılan hissəyə toxunuram. Üstəgələ işarəsinə toxunuram. Belə bir səhifə açılır. Mən istəsəm arxa fonu maraqlı olsun deyənə, rəngarəng olsun deyənə şəkillərini dəyişə bilirəm. Ulduz işarələrinə toxunmuram. Təkrar olaraq bir də deyirəm, tərtib etdiyim testimin mövzuma uyğun əsaslardırsa adı olacaq əsaslar qoyuram. Əsasların adlandırılması, məsəl üçün yazıram, mövzumun adını yazıram, bitti işarəsinə vururam, adı düşdü bu hissəyə, suallar bu hissədədir, sual əlavə et toxunuram, ikisini istifadə edə bilirəm, quiz və doğru yanlış, digərlərində ulduz işarəsi var, bunlar ödənişlidir. Quiz hissəsinə toxunuram. İkinci sual açılır ki, onu mən tərtib edim. Birinci sualda nida işarəsi qoydu. Çünki mən birinci sualı yarımçıq qoydum. Sual bura toxunaraq sualı əlimlə də tərtib edə bilərəm. Əlimlə tərtib edə bilərəm. Daha çox rahat suallar olduqda əlimlə tərtib edirəm. Hiç bunu tərzə lazım deyil. Lityum, OH. Aha. Suda həll olan əsas. Şəkilləri əlavə etmək hissəsində göstərə bilərsiniz, əmin. Bəli. Bəli, bax bu üstəgələ işarəsinə toxunsam, bayaq qeyd etdiyim PDF-dən qeyd etdiyim sual hansı ki mənim kompüterimdə dokumentlər siyahısındadır. Buradan bu şəkil sizi narahat etməsin. Aşağıda göy rəngli media yüklə hissəsinə toxunuram. Və mənim ən son qeyd etdiyim şəkillər ekran görüntüsü şəklində qeyd olunub. Bu oksidlərə aiddir.
Aha, bunu silirəm. Baxın, yanlış əlavə elədim. Burada silmə işarəsi var. Silirəm, plusu açıram. Media əlavə et hissəsinə toxunuram. Ən son indicə qeyd etdiklərim. Görüntünü değişmeye Saat basan düşür. Bəli, görüntünü dəyişmək olur. siyahlanmış görüntünü değiştirsen sen 18-30-100 sıfır alabilirsin. necə müəllimə? Orada şekiller art arda düşüp at siyahsının resim kimi göstermek bendini Bəli, seçsin. bəli. Sıfır Bəli. olduğunu bilirsin. Bəli. Bax, buradan əgər sualı yaxşı qeyd eləməmişəmsə, buradan düzəldə bilirəm formasını deyək. Burada da düzənləmə eləyə bilirəm. Burada da düzənləmə eləyə bilirəm. İndi mən onun telefonu daha yaxşı elədim. Kompüterdə etməyi gərək biraz məşq edəm. Çok sağ olun, size Sual teşekkür əlavə, edeyim. bəli, olunur. Cavabları bu hissələrə A variantıdırsa biz qeydiyyatımızı aparırıq. B Ve variantı, C dediğim variantı. Bəli, eyni qayda təkrarlayıram çünki sonradan qatılan yoldaşlar oldu. Və doğru kaydı. cavabı mütləq işarə qoymalıyam. Və bu hissə əgər şəkil əlavə etmişəmsə, bu hissəyə mütləq yazmalıyam ki, şəkildəki sual cavablandır, doğrunu seç. Belə bir söz yazmalıyam. Mütləq yazmasam, baxın bu işarə getdi artıq. Burada görürsüz bu Demek nida tamamlanmış. işarəsi getdi mi? Bəli, doğru addım atmışıq, tamamlandı. Və Çok sonda sağ qeyd olun edib asırıq. Şebnem Hanım. Bəli. Biz vaxtımız yekunlaşır. Cəmi 3 dəqiqə sonra dayandırmalıyıq. Bəli. Yenə de yeni bir platforma hakkında məlumat aldıq. Mən qeyd eləmişdim ki, quiz barəsində mən de məlumat verərəm, ama çok təəssüf ki, vaxtımız azalır. Sadece adını göstermek için zəhmət olmasa ev sahipliyini mənə Bəli, verin. ev sahipliyi verək biz. Bizi yekunlaştıracak 3 dakika sonra. Hemen göstereceğim. Böyle bir platforma var. Bu platformada tamamıyla diyerdim ki kağıda benziyor. Aynı prensibine işliyor. Bir kadar farklı fonksiyonlar var. Bunun hakkında da gelen defa qeyd edərik. Mən də burada müxtəlif materiallar yaratmışdım. Hansı ki, gündəlik dərslərimdə istifadə edəcəyim testlər yaratmışdım. Siz də bu platformadan istifadə edib testlər, sınaqlar qura bilərsiniz, oyunlar təşkil edə bilərsiniz. Eyni zamanda sualların izahını da altında yerləşdirə bilərsiniz. Tutaq ki, şagird A cavabını doğru cavab seçib, nə üçün doğru olduğunu altında izah da edə bilərsiniz. Bu platforma haqqında da növbəti həftə, qarşımızdan gələn növbəti həftə məlumat verməyi planlaşdıraq. Oldu. Təşəkkür edirik qatılanlara. Əlavə sualınız varsa deyin. Bizim bir dəqiqəmiz var, yekunlaşdırırıq. Yoxdursa Vəfa təbii. mənim sual vermək istəyirdim, mümkündür. Buyurun. Telefon vasitəsilə məktəbdə proyektor qoşmaq olur, yoxsa ancaq kompüterdə mümkündür?